Fuad Poladovu sevməyən məncə az tamaşaçı tapılar, bəlkə də heç tapılmaz. Xarizma, yüksək istedad, aktyorluq qabiliyyəti, səs, qısası səhnə, efir üçün nə lazımdırsa bu adamda birləşmişdi. Yadımda da biz uşaq olanda o rol aldığı Atayevlər ailəsi ilə hər birimizin ailəsinə yol tapmışdı. Hələ ürəklərə demirəm, nə qədər gənc qız aşıq olmuşdu bu tamaşadan ona. O isə deyilənlərə görə elə o tamaşadakı qızı sevirdi, Vəfa Fətullayevanı. Mənim üçün dünyada ancaq sənsən. Bəs Reyhan? Nə danışırsan, Leyda? Onun ki, nişanlısı var. Vəfaya ömür vəfa eləmədi. 42 yaşında xərçəngdən öldü. Bəlkə də Fuad Poladovun çöhrəsinə bir dünyalıq kədər də elə o vaxtdan qondu. Hər halda, hər şeydən narazı təəssüratı yaradırdı adamda Fuad Poladov. Bəlkə də ona görə ki, özü böyüklükdə rejissor tapa bilmirdi. İstedadını ortaya çıxaracaq böyük səhnə yox idi. Uzağa getmirəm, ən azı Rusiyanın Bolşoy teatrı boyda. Yox idi, əvəzində Fuad Poladovun ixtiyarında səhnə arxası hər cür Bolşoy oyunların getdiyi balaca az drama vardı. Hansı ki, Fuad Poladov bizi bir dəfəlik tərk etməzdən qabaq oranı tərk eləmişdi. Və hərdən fikirləşirəm ki, bəlkə də o, bu sağalmaz yaranda elə o vaxtdan qazandı. Boğazında düyünlənən deyə bilmədiyi sözlər ən sonunda xərçəngə çevrildi. Onda Fuad Poladov üçün bir gecikmiş yazı yazmışdım. İndiki ad günü reportajım da bu qəbildən sayıla bilər. Bəli, bugün bu nəhəng aktyorun yubiley yaşıdır. Cəmi 19 gün ayırdı onu bu yaşdan. 70 yaşını nə doğmaları ilə süfrə arxasında, nə tamaşaçıları ilə teatr səhnəsində deyil, soyuq məzarda qarşıladı aktyor. Sevgilim, mən öləndə bir küncdə xısın-xısın ağlayacaqsanmı sən? Kimin xarabasında bir damla yaşa dönüb düşəcəyəm gözündən? Ağla heyranım, ağla. Ağla qurbanım, ağla. O, böyük Vaqif Səmədoğlunun şeir vəsiyyətini deyirdi. Amma ruhuna yaxın olduğu üçün deyirdi. Öz arzularının ifadəsi kimi deyirdi. Əminəm ki, bugün təkcə xanımı deyil, sevənləri də aktyor üçün xısın-xısın ağlayacaq. Aramızdan tez ayrıldı deyə. Səhnəmizi boş, sevənlərini Fuad Poladovsuz qoydu deyə.